Togedir ən müasir cihazlardan biridir. Məşqlər bir çox şeylərdə bu kömək olur cihaz. Əsasən məşqlərin və oyunların tempinin müəyyən olunmasında, növbəti həftəlik məşq yüklərinin dəqiqləşdirilməsində bizə köməkliyi göstərir. Fitogedir ilə bağlı bir çox məsələlər var bizə kömək elədiyi. Əsasən orada ümumi məsafə məsələsi var və orada sürət bəndləri var. Bu sürət bəndlərinin kömək ilə də biz futbolçuların həm ümumi inkişafına nəzarət eləyə bilirik, həm də fərdi inkişaflarına nəzarət eləyə bilirik. Artıq 5 ay yaxındır ki biz istifadə edirik. Təkcə bu Fitogedir cihazından biz istifadə edəmirik. Dünyanın aparıcı klublarından da istifadə edənlər var. Əsasən bunu Türkiyə liqasında, Portuqaliyada, İspaniyada, Yaponiya liqalarında bir çox komandalar bundan istifadə edir. Bizə də çox xoşdur ki akademiyamıza futbolçuların inkişafına nəzarət üçün performans artımlarını görmək üçün bizə bu cür şərait yaradılıb.